Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. ABŞ-da keçirilən Ermənistan-Azərbaycan Xarici İşlər Nazirlərinin görüşündə Ararat Mirzoyan Bakıya Qarabağla bağlı vəd verib. Səyyar TV xəbər verir ki, bu barədə məlumatı erməni politoloq Andranik Ovanisyan yayıb. Bəzi məlumatlara əsasən, üçtərəfli görüşün ilk günü Ararat Mirzoyan Ermənistan hakimiyyətinin baş nazir Nikol Paşinyanın simasında Qarabağı Azərbaycanın ayrılmaz tərkib hissəsi kimi tanımaqda qətiyyətli olduğunu və konfliktin nizamlanmasına qərar verdiyini deyib. Azərbaycan nümayəndə heyətinin rəhbəri Ceyhun Bayramov isə Bakının Ermənistan regiondakı iqtisadi və nəqliyyat logistika layihələrində iştirakına maniyyə yaratmayacağını açıqlayıb. Əgər bu informasiya həqiqət deyilsə, Vaşinqtondakı erməni nümayəndə heyətindən bir nəfər çıxıb bəyan etsin ki, Ermənistan heç bir halda Qarabağı Azərbaycan ərazisi kimi tanımayacaq deyə Andranik Ovanisyan bildirib. Amerikanın Böyük Cənubi Qafqaz projesinin olduğunu iddia edənlər var. Bu bölgə ilə bağlı strateji olaraq nə planlaşdırılır? Bu, nəyin hazırlığıdır? Qafqazlardakı konfliktləri həll edib, hansı mərhələyə start verməyi düşünür Qərb? Mövzunu Global Info-ya şərh edən politoloq Yeganə Hacıyeva bu fikrin ümumiyyətlə əsassız olduğunu bildirib. Böyük Cənubi Qafqaz layihəsi var kimi səslənən iddialar sadəcə boş fikirlərdir. Bu mümkün deyil, ona görə ki, Cənubi Qafqaz elə də böyük region deyil. Daha öncələrdə Cənubi Qafqaza ölkələr üzrə yox, bütöv region kimi yanaşma vardı. Bu fikrin lobbiçiliyi ümumilikdə Avropadan irəli gəlsə də, yekun nəticə olaraq daha çox Rusiyanın maraqlarına cavab verirdi. Çünki bu regionda separatçı rejimlər müəyyən şəkildə legitimləşirdi. O ad altında isə həmin rejimlərin vəkilliyini etmək istəyən şəxslər Avropada fəaliyyət göstərirdilər. Hazırda da buna oxşar proseslər davam edir. İlkin olaraq Avropada bu ideya erməni lobbisi ilə yanaşı, Rusiyaya bağlı şəbəkələr tərəfindən irəli sürülür, beynəlxalq təşkilatların təsdiq etməsi üçün müəyyən işlər həyata keçirilir. Bunun yekun hədəfi isə Abxaziyada, Qarabağda Rusiyanın dəstəklədiyi proxi rejimlər legitimləşdirmək idi. Sözü gedən ideya hələ Çar Rusiyası vaxtından irəli sürülən fikir idi. Amma maraqlısı odur ki, bu təklif Avropadan səslənir, təşviq edənlər Avropa Şurasından maliyyələşirdi. Amma yekun nəticə isə Rusiyanın maraqlarına uyğun olurdu. Ona görə bir müddət sonra bu ideyanın əsassız olduğu qəbul edildi. Politoloq bildirib ki, sözü gedən layihə vasitəsilə Cənubi Qafqaz ölkələrində bir sıra şəxslər qrant alaraq maddi vəziyyətlərini yaxşılaşdırıblar. Yəni, Böyük Cənubi Qafqaz ideyası yoxdur. BMT üzvü olan Cənubi Qafqaz ölkələrinin beynəlxalq hüquqa əsasən müəyyən edilmiş ərazisi olan Cənubi Qafqaz ölkələri var, ümumiyyətlə Cənubi Qafqazda siyasi birlik mümkün deyil. Çünki burada fərqli istiqamətlərə yönələn, ayrı-ayrı mentalitet və dinə sahib olan üç müxtəlif ölkə yerləşir. Bu dövlətlərin vahid siyasi pəncərədən baxması mümkün deyil. Yəni kim Böyük Cənubi Qafqaz haqqında təşəbbüslər irəli sürürsə, blef edir. Avropa Şurası buna çoxlu maliyyə yönəltsə də, layihə özünü doğrultmadı. Nəticə olaraq buna yüksək xərclər çəkildi, amma sadəcə hər üç ölkədə müəyyən şəxslər və şəbəkələrin həyatlarını maddi baxımdan yaxşılaşdırmalarına şərait yarandı, o qədər. Biz də bəzilərini görürük, Avropa Şurası Qərblə bağlı elə fikirlər səsləndirirlər ki, Azərbaycanlı olduğuna şübhə edirsən. Onlar sadəcə tabi olduqları dairələrdən qrant almaq üçün həmin qüvvələrin eşitmək istədikləri fikirləri səsləndirirlər. Bu ideya hər nə qədər ölü doğulmuş olsa da, həmin şəxslərin kifayət qədər qazanc əldə etməsinə səbəb oldu. Yeganə Hacıyeva ABŞ və Avropa İttifaqının regionda fərqli maraqlarının olduğunu söyləyib. Ümumiyyətlə Qərbin, xüsusilə Avropa Birliyinin Qafqazda konfliktləri sonlandırmaq kimi bir məqsədi yoxdur. Çünki indi kollektiv Qərb anlayışı mövcud deyil və burada hər Qərb qrupunun öz fərqli maraqları mövcuddur. ABŞ isə regionda sülhün imzalanmasında maraqlıdır. Regionun imkanından istifadədə problemlərin olması, Zəngəzur və Naxçıvan dəhlizinin açılmaması sülh qığılcımlarını söndürür. 44 günlük müharibədə məğlub olmuş bir Ermənistan hakimiyyəti var və o, əhalisinə iqtisadi layihələrdən qazanc sözü verib. Nəzərdə tutulan layihələr həyata keçmədiyi müddətdə Ermənistan daxilində Qərbə güvən itəcək, eyni proseslər artıq Gürcüstanda da gedir. ABŞ-ın regionda əsas marağı ümumilikdə budur. Avropa Birliyi isə bir mənalı olaraq Azərbaycanla Ermənistan arasındakı münaqişənin həllində maraqlı deyil. Onlar sərhəd gərginliklərindən Cənubi Qafqaza yerləşmək üçün istifadə edirlər. Məhz bu gərginliklərdən faydalanaraq məqsədlərinə çatmağa çalışırlar. 2022-ci ilin sentyabrındakı hadisələrdən sonra bölgəyə mülki missiya göndərdilər. Məsələ ondadır ki, Cənubi Qafqaz Asiya və Avropanın keçid qapısıdır. Yəni, Avrasiyada balansı tutmaq istəyən hər kəs Cənubi Qafqazda möhkəmlənməlidir. Azərbaycan burada vacib ölkə olduğu üçün bu balansın öz üzərində qurulmasına təşəbbüs göstərir ki, doğrusu elə budur. Nəticə olaraq isə regionda dayaq nöqtəsi Azərbaycandır deyə bildirib.
Washington görüşü ABŞ'ın Bakı-İrəvan xəttində sülh sazişi təşəbbüsünü ələ aldığını göstərir və diplomatik mənbələrə istinadən yayılan məlumatlar tərəflərin yol xəritəsi üzərində müzakirələr apardığı razılaşmalar olarsa, yaxın dövrdə liderlər səviyyəsində müqavilənin imzalanacağı yönündədir. Nə baş verir? Sülh sazişi yaxın dövrdə mümkündürmü? Washington görüşü də daxil olmaqla baş verənlərə Laçın yolunda sərhəd keçid məntəqəsinin qurulması, xüsusilə Bakının bu gedişinin arxa planı fonunda baxmaq lazımdır. Azərbaycan Laçın yolunda nəzarət keçid məntəqəsinin qurulmasını daim gündəmdə saxlayırdı, lakin rusların qarşı çıxması Bakını eyni nəticəyə hesablanmış taktiki dəyişikliyə vadar etdi. Laçın yolunda nəzarət keçid məntəqəsi yox. Laçın yolunun Azərbaycan-Ermənistan sərhədinin başlanğıcında nəzarət keçid məntəqəsinin qurulması. Bunun iki hədəfi var idi. Qarabağdan Ermənistana gedən əsas və əlavə yolların hamısının birləşdiyi nöqtəni bağlamaq yolun sülh məramlıların dayandığı nöqtəsində yox, sərhəddə nəzarətə götürülməsi ilə rus maneəsini aşmaq. Lakin bunun üçün Rusiyanı fakt qarşısında qoyacaq şərtlər yetişməli idi. Proseslər göstərirdi ki, Qarabağda separatçıların qanunsuz fəaliyyəti bu şərtlər üçün yetərli deyil və məhz bu məqamda İrəvanın Laçın yolunun Ermənistan sərhədinin başlanğıcında sərhəd keçid məntəqəsi qurması məsələsi ortaya çıxdı. Azərbaycan dərhal adekvat addım atdı. Ermənistan Qarabağ iddiasında nəfəslik kimi gördüyü Laçın dəhlizinin girişinə niyə post qurdu? Əslində prosesləri anlamaqda bu məqam xüsusilə önəmlidir. Belə demək mümkünsə, İrəvan Bakıya pas ötürdü və bu pasın təşəbbüskarı da ABŞ-dır. Ermənistan Zəngəzur dəhlizinə, ABŞ regiona oynayır. Sülh sazişi məsələsində Qərb və Ermənistanın birləşdiyi əsas nöqtə Zəngəzur dəhlizidir. İrəvan Ermənistan ərazisində maneəsiz keçid verməkdən imtina edir və suveren hüquq prinsipindən yanaşır. ABŞ Laçın yoluna nəzarət edən Rusiyanın Zəngəzur dəhlizinə də nəzarətinə qarşıdır. Bu kontekstdə Laçın yolunda sərhəd keçid məntəqəsinin qurulması İrəvana da, Washingtona da sərfəli görünür. Kommunikasiyanın açılması prosesində Ermənistan Zəngəzur dəhlizində eyni rejimi tətbiq etməsi imkanı əldə edir. ABŞ Rusiyanın hər iki yolda Laçın və Zəngəzurda nəzarəti itirməsi ümumilikdə bölgədə təsir rıçaqlarının azalmasına nail olur. Laçın yolu ilə bağlı İrəvandan Bakıya ötürülən pas buna hesablanmışdı və beləliklə Qərb masasında müzakirə edilən sülh sazişinin önündəki ciddi maneənin aradan qaldırıldığını, yaxın dövrdə mümkün sazişin imzalanması ehtimalının önə çıxdığını hesab etmək olar. Hərçənd iki əngəlin proseslərin inkişafına təsir etməsi gözləntisi də var. Birincisi Bakı və İrəvanın müəyyən məsələlərə yanaşmasıdır. Ermənistan Qarabağdakı ermənilərin hüquq və təhlükəsizliyi üzərindən iddialarını davam etdirməsi. ABŞ Bakı və erməni əhalisi arasında təmasların qurulmasından yanadır, amma erməni əhalisinin təmsilçilərinin kimin olacağı separatçılar, yoxsa mülki ermənilər məsələsi açıq olaraq qalmaqdadır. Bakı-Xocalı görüşündən sonra separatçılarla erməni əhalisinin eyni olmadığını nümayiş etdirmək istiqamətində müəyyən addımlar atsa da, İrəvan onların təmsilçi tərəf olmasına, bununla da hüquqi münaqişə məsələsini aktual saxlamağa çalışır. Laçın yolunda postun qurulması ilə İrəvanın yaratdığı bu risk böyük ölçüdə neytrallaşdırıldı. Washington görüşündən öncə erməni əhalisinin pasportlarının postda heç bir problem olmadan yoxlanıldığına dair görüntülərin yayılması da Bakının mülki əhali ilə birgə yaşayışın mümkün olduğunun və suveren ərazilərimizdə başqa planlara imkan verilməyəcəyinin mesajı idi. Qarabağdakı erməni silahlı dəstələrinin çıxarılması. 10 noyabr razılaşmasında əksini tapan bu öhdəlik Ermənistan tərəfindən icra edilmir və İrəvan iddia edir ki, Azərbaycan ərazisində erməni hərbçisi qalmayıb, silahlılar separatçıların qondarma müdafiə qoşunudur. Delimitasiya prosesində Qazaxın 7 kəndi və Kərki kəndinin taleyinin həll edilməsi. Washingtonda müzakirə edilən yol xəritəsinə Bakı tərəfindən bunun daxil edildiyi istisna deyil, məsələ Brüssel qarşısında da qaldırılıb. Paşinyan hakimiyyətinin razılaşacağı ehtimalı isə böyük deyil. Bu baxımdan bunun problemə çevriləcəyi gözləniləndir. Bu məsələlər sülh sazişi müzakirələrində mübahisəli məqamlardır və mümkündür ki, Azərbaycan-erməni qoşunlarının çıxarılması, separatçıların neytrallaşdırılması və anklavlar məsələsini yol xəritəsinin müzakirəsi gedişində praktiki addımlarla həll etsin. İkincisi, Rusiya-ABŞ-ın təşəbbüsü qarşısında nələr edə bilər? Moskva-Vaşinqtondan sonra nazirlərin görüşünü təşkil etmək niyyətindədir. Rusiyanın təsiri nə qədər zəifləsə də, sülh məramlı timsalında Qarabağda mövcudluğu separatçılığın ləğvi, reinteqrasiya prosesi və erməni silahlı dəstələrinin çıxarılması kimi rıçaqları əlində saxlamaq imkanı verir və bundan Bakıya qarşı istifadə edə bilər. O cümlədən 44 günlük müharibədən sonra Qazaxın anklav ərazisində rus qoşunlarının yerləşdirilməsi delimitasiya prosesinə müdaxilə imkanını da yaradır. Lakin üçtərəfli razılaşmaların işləmədiyi, Laçın yoluna postun qurulması ilə de facto sazişin arxa planı keçməsi və bunun Qərbin bölgədə önə çıxmasına şərait yaratması fonunda Moskva korrekt gediş edə bilər. Qarabağda Azərbaycanın hakimiyyətini tanıya, Zəngəzur dəhlizində İrəvanın istəklərinə uyğun ortaq nöqtələrin tapılması ilə bağlı təkliflər verə bilər. Lavrovun sonuncu Ankara səfərində Qarabağ məsələsini müzakirə
müzakirə etməsi də rusların bölgədə müharibədən sonraki situasiyanı Türkiyə-Rusiya tandemini yenidən aktuallaşdırmaq istəyindən xəbər verirdi. Və bütün bunların fonunda Çin amilinin geosiyasi mənzərədə aktivləşməsi proseslərin inkişafına təsir edə biləcək amildir.